Biri varmış, biri yokmuş. Bir keçi varmış. Keçinin üç balası varmış. Birinin adı Şengülüm, birinin adı Şüngülüm, o birinin adı da Məngülüm. Bu keçi her gün gedib meşədə və çöldə otlayar, geri qaydanda buynuzunda ot, ağzında su, döşlərində süd gətirərmiş. Astanada dayanıb qapını döyərmiş. Şəngülüm, Şüngülüm, Məngülüm atıla-atıla, dingildəyə-dingildəyə qapının dalına gəlib soruşarmış. Kimdir? Şəngülüm, Şüngülüm, Məngülüm, açın qapını, mən gəlim. Ağzımda su gətirmişəm, döşümdə süd gətirmişəm, buynuzumda ot gətirmişəm. Şəngülüm, Şüngülüm, Məngülüm sevinib tez qapını açarmış. Keçi içəri girib onların otunu, suyunu verərmiş. Yedirər, içirər, yatdırarmış. Sabah örüşə gedəndə yenə də hər gün üçünün üzündən öpüb tapşırarmış. Şəngülüm, Şüngülüm, Məngülüm, qurt sizi aldadar, aparar, yeyər ha. Hər kim qapını döydü, mən deyən sözləri eşitməmiş, açmayın. Günlərin bir günü qurt özünə söz verdi ki, Şəngülüm, Şüngülüm, Məngülümü yeyəcəm. Keçinin qapısının ağzına gəldi. Yavaş-yavaş qapını döyməyə başladı. Şəngülüm, Şüngülüm, Məngülüm dingildəyə-dingildəyə qapının dalına gəlib səsləndilər. Kimdir? Qurt dedi. Mənəm, keçiyəm, balalarım, açın qapını. O saat bilirlər ki, qapını döyən anaları deyil, qurtdur. Onlara kələk gəlir. Qurt nə qədər yalvardı, qapını açmadılar. Qurt qapını sındırmaq istəyirdi, bir də gördü ki, keçi gəlir. Qaçıb bir kolun dalına girdi. Orada gizləndi ki, görsün keçi qapını necə açır. O biri tərəfdən keçi gəlib, qapını döyə-döyə dedi. Şəngülüm, Şüngülüm, Məngülüm, açın qapını, mən gəlim. Ağzımda su gətirmişəm, döşümdə süd gətirmişəm, buynuzumda ot gətirmişəm. Şəngülüm, Şüngülüm, Məngülüm oynaya-oynaya gəlib qapını açdılar. Keçi içəri girdi. Həmişəki kimi onlara su, ot, süd verdi. Biraz oradan-burdan söhbət elədilər. Balaları qapının döyüldüyünü söylədilər. Keçi dedi, o hain qurtdur. Sonra balalarının üzündən öpüb getdi. İndi sizə xəbər verim qurtdan. Keçinin sözlərini qurt öyrənmişdi. Koldan çıxıb biraz gözlədi. Sonra yavaş-yavaş gedib qapını döyməyə başladı. Çəpişlər oynaya-oynaya qapının dalına gəlib soruşdular. Kimdir? Qurt səsini keçinin səsinə oxşadıb dedi. Şəngülüm, Şüngülüm, Məngülüm, açın qapını, mən gəlim. Ağzımda su gətirmişəm, döşümdə süd gətirmişəm, buynuzumda ot gətirmişəm. Balaları elə bilir ki, bunları çağıran analarıdır. Cəld qapını açdılar. Qurt o saat Məngülümü yedi. Şəngülüm, Şüngülüm qaçıb gizləndilər. Qurt çox axtardı, onları tapmadı. Keçinin qorxusundan qaçıb getdi.
Elə ki qurt getdi, Şəngülüm, Şüngülüm gizləndikləri yerdən çıxıb qapını bağladılar. Axşam düşdü. Keçi örüşdən qayıdıb qapını nə qədər döydü, ona cavab verən olmadı. Çəpişlər elə bilirdilər ki, yenə də qurtdur. Ona görə də cavab vermədilər. Keçi geri çəkilib qapıya bir buynuz ilişdirdi. Dalbadal bir buynuz, iki buynuz. Şəngülümlə Şüngülüm gördü ki, qapını sındıracaq. Gəlib qulaq verdilər. Balaca deşikdən baxdılar ki, analarıdır. Qapını açdılar. Keçi onlardan soruşdu. Bəs mən gülüm hanı? Onlar başladılar ağlamağa. Əhvalatı analarına danışdılar. Keçi hirslənib dedi. Yaxşı, qurtla mənimki qalsın. Siz qapını bağlayın, evdə oturun. Bəli, keçi düşdü yolun ağzına. Gəlib bir damın üstünə çıxdı. Ayaqlarını yerə döyməyə başladı. İçəridən səs gəldi. O kimdir damın üstə? Dabbur-dubbur döyür ayağın damın üstə. Keçi dedi. Balamı sən yemişsən? Tülkü dedi. Yox, mən yeməmişəm. Get qurtdan soruş. Keçi oradan dəmirçinin yanına gəlib dedi. Dəmirçi qardaş, mənim buynuzlarımı qılınc kimi iti elə, nizə kimi şiş. Sənə bir kəsə qaymaq, bir kəsə də süd verəcəm. Dəmirçi razı oldu. Bir azdan keçinin buynuzları qılıncdan da iti oldu. Keçi onun qaymağını, südünü verdi. Keçi getdi çıxdı qurdun damının üstünə. Bu vaxt qurt da bir qazan aş asmışdı ocağın üstünə bişirirdi. Keçi damı döyəndə bunun aşının içinə torpaq döküldü. Onda qurt çağırdı. O kimdir damın üstə? Tost dökər şamın üstə. Aşımı şor elədi. Gözümü kör elədi. Keçi cavab verdi. Mənəm mən canavar. Buynuzum qoşa-qoşa. Balamı sən yemisən. Gəl girək bir savaşa. Qurt cavab verdi. Çox gözəl. Gəl savaşa. Elə mən səni axtarırdım. Qurt sözünü tamam elədi. Başladı dişlərini qıcırdatmağa. İstədi keçini yesin. Keçi ona aman vermədi. Geri çəkilib irəli gəldi. Ona elə bir buynuz vurdu ki, buynuzları iki qarış onun döşünə işlədi. Qurt bərkdən ulayıb yerə yıxıldı. Keçi o saat onun qarnını yırtıb Məngülümü çıxartdı. Bağrına bastı, gözlərindən öpdü. Qurt qışqırıb dedi. Vay, qarnım, vay! Keçi dedi. Məngülümü yeməyəydin? Vay qursağım deməyəydin. Xain qurt öldü. Keçi balası Məngülümü götürüb evə yollandı. Şəngülüm, Şüngülüm Məngülümü görəndə çox sevindilər. Onun üzündən, gözündən öpdülər, şadlıq elədilər. Əziz dostumuz, daha çox öyrənmək və əylənmək üçün bizim kanala abunə olun. Və ən yeni videolardan ilk siz xəbərdar olasınız deyə zəng düyməsinə basmağı unutmayın. Biri var idi, biri yox idi. Bir kişi var idi. Bu kişinin 7 oğlu var idi. Qardaşlar həmişə bir yerdə yeyib içər, bir yerdə də dolanardılar. Hamı onların mehribanlığına həsəd aparardı. Heç bir düşmən onlara bata bilməzdi. 7 qardaşa nəinki düşmənin, hətta yırtıcı heyvanların da gücü çatmazdı.
Onlar ova gedəndə də həmişə bir yerdə gedərdilər. Ayını, canavarı, şiri, pələngi diri-diri tutardılar. Zarafat deyil, 7 qardaşın biri şirin əlindən, biri ayağından, biri quyruğundan, başından, qərəz hərəsi bir yerindən yapışsa, şir deyil, heç fil də bunlara bata bilməzdi. Aylar dolandı, illər keçdi. Qardaşlar evlənib oğul, uşaq sahibi oldular. Hərəsi bir yerdə imarət alıb ayrıldılar. Bir-birlərinin evlərinə gediş-gəlişləri azaldı. Ova gedəndə də tək-tək getdilər. Aralarında soyuqluq yarandı. Düşmənlər bu fürsətdən istifadə edib, onlara təklikdə hücum edərək evlərini taladılar. Özlərini hörmətdən saldılar. Qardaşlar ova tək getdikləri üçün əli boş qayıtdılar. Ataları lap qocalıb əldən düşmüşdü. Övladları hərdən bir onun yanına gələndə öz dolanacaqlarından narazılıq edərdilər. Ata gördü ki, belə getsə oğlanların halı yaxşı keçməyəcək. Odur ki, onların hamısını bir yerə yığıb dedi. Oğlanlarım, sabah mənim yanıma gələrsiniz. Özü də hərəniz barmaq yoğunluğunda bir nar çubuğu gətirərsiniz. Oğlanlar hamısı baş üstə deyib getdilər. Səhər atalarının yanına gələndə hərəsi bir nar çubuğu gətirdi. Ataları 7 nar çubuğunu əlinə alıb dəstələdi. Ortasından möhkəm bir iplə bağladı, oğlanlarına verib dedi. Oğlanlarım, gücünüzü sınayın. Görün bunu hansınız sındıra bilərsiniz. Qardaşlar nə qədər çalışdılarsa, heç biri çubuq dəstəsini qıra bilmədi. Bu dəfə kişi dəstəni açıb, çubuqları tək-tək oğlanlarına verib dedi. İndi bu çubuqları qırın görüm, gücünüz çatırmı? Qardaşlar hərəsi bir nar çubuğunu götürüb, qatlayan kimi iki böldü. Sonra üzlərini atalarına tutub, dedilər. Ata, bu çubuqları qırdırmaqda məqsədin nədir? Bu işdən bizi agah elə. Qoca dedi. Balalarım, bu çubuqlar siz 7 qardaşsınız. Nə qədər ki, bir-birinə bağlanmış bu çubuqlar kimi bir yerdəsiniz, kefi kök, damağı çağ olacaqsınız. Heç kimin də sizə gücü çatmayacaq. Elə ki, bir-birinizdən ayrıldınız, düşmənlər sizi təkləyib, nə istəsələr edə bilərlər. Gəlin, bir-birinizdən uzaq gəzməyin. Bir-birinizin sözündən çıxmayın. Onda güclü, xoşbəxt olarsınız. Qardaşlar atalarının bu doğru nəsihətindən sonra yenidən birləşdilər. Günlərini xoş keçirməyə, mehriban yaşamağa başladılar. O gündən sonra heç kim 7 qardaşın qabağına çıxa bilmədi. Qardaşlar gördülər ki, doğrudan da güc birlikdədir. Göydən 3 alma düşdü. Biri nağıl deyənin, biri qulaq asanın, biri də mənim. Əziz dostumuz, daha çox öyrənmək və əylənmək üçün bizim kanala abunə olun. Və ən yeni videolardan ilk siz xəbərdar olasınız deyə zəng düyməsinə basmağı unutmayın. Salam balaca dostlar. Biri var idi, biri yox idi. Bir sərçə var idi. Adı Cik-Cik xanım idi. Bir gün Cik-Cik xanım bu qara tikan kolundan o birinə qonub Cik-Cik eləyirdi.
Birdən Cik-Cik xanımın ayağına tikan batdı. Nə qədər əlləşdi, çıxara bilmədi. Gözlərinin yaşını töküb ağlamağa başladı. Qarı nənə onu görüb soruşdu. Ay Cik-Cik xanım, nazlı xanım, məzəli xanım, niyə ağlayırsan? Cik-Cik xanım ağlaya-ağlaya qarı nənəyə cavab verdi. Ay qarı nənə, ayağıma tikan batıb, qanıyıb, gəl çıxart. Qarı nənə Cik-Cik xanımın ayağından tikanı çıxarıb təndirə atdı. Cik-Cik xanımın kefi duruldu. Bir o yana, bir bu yana uçub dedi. Qarı nənə, mənim tikanımı qaytar. Qarı nənə dedi. Hardan alın, attım təndirə, yandı. Cik-Cik xanım dedi. Mənə nə borc, tikanımı ver. Verməsən, çörəyini götürüb qaçaram. Qarı nənə güldü. Cik-Cik xanım o yana uçdu, bu yana uçdu. Qarı nənənin çörəyini götürüb qaçdı. Göy ilə uçurdu, gördü yerdə bir çoban, qoyun sağır. Yerə qondu, çobana tərəf gəlib, dedi. Bərəkətli olsun çoban qardaş. Çörək gətirmişəm, al südə doğra, ye. Çoban çörəyi aldı, çanağına doğradı. Üstünə də süd töküb, dedi. Cik-Cik xanım, nazlı xanım, məzəli xanım, gəl sən də ye. Cik-Cik xanım cavab verdi. Mən toxam, yemirəm, özün ye. Çoban çörəyi yeyib qurtardı. Cik-Cik xanım qanadlarını yellədib dedi. Ay çoban qardaş, mənim çörəyimi ver, gedirəm. Çoban dedi. Çörəyini hardan alım, yedin, getdi. Cik-Cik xanım dedi. Mənə nə borç yedin, çörəyimi ver, yoxsa qoynunu götürüb qaçaram. Çoban gülüb dedi. Ay Cik-Cik xanım, nazlı xanım, məndə nə günah var ki? Qoynumu aparasan. Çörəyi özüm verdin, mən də yedim. Cik-Cik xanım dedi. Gör indi sənin başına nə oyun gətirəcəyəm? Cik-Cik xanım o yana uçdu, bu yana uçdu. Çobanın qoynunu götürüb qaçdı. Cik-Cik xanım caynağında qoyun uçurdu. Gördü ki, bir dəstə atlı gəlir. Onlara yaxınlaşıb soruşdu. Ay qardaşlar, hara gedirsiniz? Atlılar cavab verdilər. Cik-Cik xanım, nazlı xanım, gedirik, padşaha gəlin gətirək. Cik-Cik xanım uçub padşahın qapısına qondu. Qoyunu xidmətçilərə verib dedi. Alın, padşahın toyuna gətirmişəm. Cik-Cik xanım içəri girib yuxarı başda əyləşdi. Xidmətçilər qoyunu kəsib kebab bişirdilər. Qonaqlara payladılar. Qazı ilə Cik-Cik xanıma da bir qabda kebab qoydular. Qazı tez-tez yeyib Cik-Cik xanımı ac qoydu. Cik-Cik acığa düşüb padişaha dedi. Mənim qoyunumu ver. Dedilər. Qoyunu yemişik, qurtarıb gedib. Cik-Cik xanım dedi. Onu bunu bilmirəm. Qoyunumu verirsiniz, verin. Vermirsiniz, gəlininizi aparacağam. Hamı güldü. Cik-Cik uçub çəpərin üstünə qondu. Gözlədi. Gəlini zurna balaban çala-çala gətirdilər. Cik-Cik xanım o yana uçdu, bu yana uçdu, gəlini atın üstündən alıb qaçdı. Padişah bir başına döydü, bir gözünə ağladı. Cik-Cik xanım gəlini hündür bir ağacın dibində yerə qoydu. Gördü ki, ağacın kölgəsində bir aşıq saz çalır. Cik-Cik xanım dedi, Salam əleyküm, ay aşıq qardaş. Gəl gəlini verim sənə, sən də sazı ver mənə. Aşıq sevinib dedi. Ay Cik-Cik xanım, nazlı xanım, məzəli xanım,
Səndən mən heç bir şey əsirgəmərəm. Al sazı. Cikcik xanım sazı aldı. Gəlini verdi. Aşıq gəlini götürüb evinə apardı. Cikcik xanım ağacın kölgəsində oturub, sazı dıngıldatmağa başladı. Tikan verdim, çörəyi aldım. Dıngıl sazım, dıngıl sazım. Çörək verdim, qoyun aldım. Dıngıl sazım, dıngıl sazım. Qoyunu verdim, gəlin aldım. Dıngıl sazım, dıngıl sazım. Gəlini verdim, bir saz aldım. Dıngıl sazım, dıngıl sazım. Elə o gündən bəri Cikcik xanım ömrünü saz çala-çala toy nağara ilə keçirir. Bugünlük bu qədər dostlar. Gələn görüşlərə dək. Biri varmış, biri yoxmuş. Meşə göyərçini bir yaz günü su içməyə gedirmiş. Görür ki, bir qarışqa suya düşüb çabalayır. Göyərçin tez qarışqanın köməyinə gəlir. Dimdiyinə bir yarpaq alıb suya atır. Amma yarpaq qarışqadan xeyli uzağa düşür. Çayın axarı qarışqanı xeyli uzağa aparır. Bu dəfə göyərçin caynağına çöp alıb onu suya atır. Qarışqa tez çöpə dırmaşır, beləliklə o ölümdən qurtarır. Sahilə çıxanda qarışqa göyərçinə deyir. Məni ölümdən qurtardın. Bir gün olar, mən də sənə kömək edərəm. Göyərçin qarışqanın sözünə gülür. Sən çox kiçiksən. Mənə necə kömək edəcəksən? Göyərçin uçub gedir. Həmin vaxtdan xeyli keçir. Bir gün göyərçin ağacın başında yuvasında rahatça yatırmış. Bir ovçu onu çoxdan güdürmüş. İstəyirmiş ki, göyərçini yatdığı yerdən götürsün. Ovçu ayaq barmağının ucunda ağaca yaxınlaşır. Tətiyi çəkmək istəyəndə qarışqa ovçunun boynundan bərk dişləyir. Ovçu tətiyi çəksə də göyərçini vura bilmir. Tüfəngin səsinə göyərçin oyanır. Qarışqanı görüb deyir. Çox sağ ol, dost. Əziz dostumuz, daha çox öyrənmək və əylənmək üçün bizim kanala abunə olun. Və ən yeni videolardan ilk siz xəbərdar olasınız deyə zəng düyməsinə basmağı unutmayın. Salam, balaca dostlar! Biri var idi, biri yox idi. Bir gün iki ayı balası yağlı, iri bir pendir tapır. Amma heç cür bölə bilmirlər. Qorxurlar ki, birinə az, o birinə çox düşər. Bir tülkü onlara yaxınlaşıb deyir. Verin, mən bölüm. Onlar pendiri tülküyə verirlər. Tülkü pendiri bərabər olmayan iki hissəyə böldü. Ayı balaları o saat qışqırırlar.
Biri o birindən böyükdür. Tülkü onları sakitləşdirir. Dayanın, bu saat bərabərləşdirəcəyə. O, böyük hissədən bir parça dişləyib yeyir. Ancaq bu dəfə həmin hissə o birindən kiçik olur. Tülkü pendir tikəsinə baxır. Deyəsən, bərabər deyil. O yenə böyük pendir tikəsini dişləyir. Ayı balaları bu dəfədə narazı qalırlar. Tülkü hey dişləyir, dişləyir. Ayı balaları isə burunlarına gah bu, gah da o biri tikəyə çevirib narazılıq edirlər. Tülkü isə pendirdən doyunca yeyir. Axırda iki balaca tikə qalır. O, bu tikələri ayı balalarına verib deyir. Alın, yeyin. Az da olsa bərabərdir. Tülkü şələ quyruğunu qaldırıb öz yolu ilə gedir. Bugünlük bu qədər dostlar. Gələn görüşlərə dək. Biri var idi, biri yox idi. Bir siçanla bir pişik var idi. Bir gün onlar eşikdə oynayırdılar. Pişik siçanın quyruğunu dişləyib yerindən qopardı. Qaytar quyruğumu! Deyə siçan çığır-bağır saldı. Pişik dedi, yox, inəyi tapıb mənə süd gətirməsən, quyruğunu verməyəcəm. Siçan inəyə dedi. Hay inəy, yalvarıram, nə olar? Mənə biraz süd ver. Mən də onu pişiyə verim. Pişik də quyruğumu özümə qaytarsın. Yox, inək dilləndi. Mənə fermerdən saman gətirməsən, sənə süd zad verən deyiləm. Ay fermer qardaş, yalvarıram sənə. Nə olar, mənə biraz saman ver. Aparım inəyə, o mənə süd versin. Mən də onu pişiyə çatdırım. Pişik də quyruğumu özümə qaytarsın. Yox, fermer dedi. Sənə o vaxt saman verərəm ki, gedəsən qəssabın yanına, mənə biraz ət gətirəsən. Siçan qəssaba dedi, ay qəssab qardaş, nə olar, yazığın gəlsin mənə, biraz ət lazımdır. Fermer yolumu gözləyir. Əti versəm, mənə saman verər. Mən də samanı inəyə apararam. İnək də mənə süd verər. Mən də südü pişiyə verərəm. Pişik də quyruğumu özümə qaytarar. Yox, qəssab acıqlandı. Sənə o vaxt ət verərəm ki, gedəsən çörəkçinin yanına, mənə biraz çörək gətirəsən.
Siçan evine çatan kimi çörekçini hayladı. Amanın bir günüdür ay çörekçi kardeş. Mənə biraz çörek ver. Aparım verim qəssaba, o da bəlkə mənə ət verdi. Mən də əti verərəm fermerə. Fermer də mənə saman verər. Mən də samanı inəyə verərəm. İnək də mənə süd verər. Mən də onu pişiyə verərəm. Pişik də əvəzində quyruğumu özümə qaytarar. Çörəkçi buyur dedi. Bu da olsun nəzirim. Evimə oğrun girsən, bil ki başını üzərəm. Çörəkçi siçana çörək verdi. Siçan da onu qəssaba verdi. Qəssab siçana ət verdi. O da əti fermerə verdi. Fermer də siçana saman verdi. O da samanı inəyə verdi. İnək siçana süd verdi. Siçan da südü pişiyə verdi. Pişik siçanın quyruğunu özünə qaytardı. Bugünlük bu qədər dostlar. Gələn görüşlərə dək. Salam balaca dostlar. Biri var idi, biri yox idi. Bir kənddə balaca bir qız var idi. Bu qız elə qəşəng idi ki, bu dünyada sanki ondan yaxşısı yox idi. Anası onu həddən artıq sevir, nənəsi isə anasından da artıq istəyirdi. Nəvəsinin anadan olduğu gün nənəsi ona bir qırmızı papaq bağışlamışdı. O vaxtdan bəri qız hara geçsəydi, özünün təzə, yaraşıqlı qırmızı papağını başına qoyub gedərdi. Qonşular da onun barəsində beləcə deyərdilər. Bax, qırmızı papaq gəlir. Bir dəfə anası qutab bişirdi və qızına dedi. Qırmızı papaq, get nənənin yanına, bu qutabları və bir küpə yaxı ona apar. Özü də görünəcədir. Sağ salamatdır mı? Qırmızı papaq yığışıb o bir kəndə nənəsinin yanına getdi. Qız meşə ilə gedirdi. Birdən qabağına bir boz qurd çıxdı. Qurd istədi qırmızı papağı yesin. Ancaq cəsarət eləmədi. Çünki yaxınlıqda odun doğrayanların baltasının tapıltısı gəlirdi. Qurd dodaqlarını yalayıb qızdan soruşdu. Hara gedirsən, ay qırmızı papaq? Ancaq qırmızı papaq meşənin ortasında dayanıb, qurdlarla danışmağın necə qorxulu olduğunu hələ bilmirdi. O qurdla salamlaşıb dedi, nənəmin yanına gedirəm. Bu qutabları və bir küpə yağı da ona aparıram. Nənən uzaqda olur, deyə qurd soruşdu. Çox uzaqda olur, deyə qırmızı papaq cavab verdi. Odur bax, o kənddə, dəyirmanın dalında, qıraqdakı birinci evdə. Qurd dedi. Yaxşı, elə məndə sənin nənənə baş çəkmək istəyirəm. Mən bu yolla gedim, sən də bax, o bir yolla ged. Görək, hansımız tez gedib çatarıq. Qurd bunu deyib, bütün qüvvəsini toplayaraq ən yaxın yolla qaçdı. Qırmızı papaq isə ən uzaq yolla getdi. O arxayın-arxayın gedir,
Orada burada dayanıb çiçək yığır və dəstə bağlayırdı. O hələ gəlib dəyirmana çatmamış, qurt gəlib nənənin evinə çatdı və qapını döydü. Tık tık. Kimsən? Deyə nənə soruşdu. Mənəm nə bən qırmızı papağam? Deyə qurt incə səslə cavab verdi. Sənə qonaq gəlmişəm, quta bir küpə yağ gətirmişəm. Nənə bu zaman xəstə idi. Yorğan döşəkdə yatırdı. O elə bildi ki, gələn doğrudan da qırmızı papaqdır. Odur ki, qışqırıb dedi. Bala, ipi dart, qapı açılar. Qurt ipi tutub dartdı. Qapı açıldı. Qurt nənənin üstünə atılıb elə o saatca onu uddu. Qurt çox ac idi. Çünki 3 gün idi ki, heç bir şey yeməmişdi. Sonra qurt qapını bağlayıb nənənin yerində uzandı və qırmızı papağın gəlməsini gözlədi. Çox keçmədi ki, qırmızı papaq gəlib qapını döydü. Tık tık. Kimsən? Deyə qurt soruşdu. Qurdun səsi köbut və xırıltılı idi. Qırmızı papaq əvvəlcə qorxdu. Sonra fikirləşdi ki, yəqin ki, nənəm xəstələnib, ona görə səsi belə gəlir. Qırmızı papaq dedi. Mənəm, nəvənəm. Sənə qutab və bir küpə yağ gətirmişəm. Qurd öskürüb biraz incə səslə dedi. Bala, ipi dart. Qapı açılar. Qırmızı papaq ipi dartan kimi qapı açıldı. Qız evə girdi. Qurd yorğanı başına çəkib dedi. Qızım, qutablar qoy stolun üstünə, küpəni qoy yerə, özündə gəlməlim yanımda uzan. Yəqin ki, yol gəlib yorulmuşsan. Qırmızı papaq qurdun yanında uzanıb soruşdu. Nənə, əlləri niyə belə böyükdür? Səni yaxşı-yaxşı qucaqlamaq üçün mənim balam. Nənə, qulaqların niyə belə böyükdür? Yaxşı eşitmək üçün mənim balam. Nənə, gözlərin niyə belə böyükdür? Yaxşı görə bilmək üçün mənim balam. Nənə, bəs dişlərin niyə belə iridir? Belə səni tez yemək üçün mənim balam. Qırmızı papaq nəfəsini çəkməyə macal tapmamış. Kinli qurt qızın üstünə atıldı. Ayaqqabıları və qırmızı papağı ilə birlikdə onu uddu. Ancaq xoşbəxtlikdən elə bu zaman odun doğrayanlar çiyinlərində baltalar evin yanından keçirdilər. Onlar səs-küyü eşitdilər, tez yürüyüb evə girdilər və qurdu tutdular. Sonra da qurdun qarnını yarıb, qırmızı papağı onun dalınca da nənəni sağ və salamat çıxartdılar. Əziz dostumuz, daha çox öyrənmək və əylənmək üçün bizim kanala abunə olun və ən yeni videolardan ilk siz xəbərdar olasınız deyə zəng düyməsinə basmağı unutmayın. Salam, balaca dostlar! Biri var idi, biri yox idi. Bir baba ilə bir nənə var idi. Bir gün baba nənəyə deyir ki, qoğol bişir. Nənə həvəslə xəmir yoğurmağa başlayır. Xəmirdən qoğal hazırlayıb, onu xamaya batırır. Yağ da qızardır və soyuması üçün pəncərənin kənarına qoyur. Biraz keçdikdən sonra qoğal dığırlanaraq pəncərədən masaya, oradan döşəməyə, qapıya doğru dığırlanır. Oradan da eşiyə, otların üstünə,
həyətə, darvazaya, daha uzaqlara dığırlanmağa davam edir. Qoğal yolda dovşana rast gəlir. Qoğal, ay qoğal, mən səni yeyəcəm. Məni yemə, ay dovşan, sənə mahnı oxuyaram, deyir qoğal və oxumağa başlayır. Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam, babadan da qaçmışam, nənədən də qaçmışam. Səndən nə var qaçmağa? Deyib dığırlanaraq qaçır. Qoğal bir az da dığırlandıqdan sonra yolda canavara rast gəlir. Qoğal, ay qoğal, mən səni yeyəcəm. Məni yemə canavar qardar, sənə mahnı oxuyaram, deyir qoğal və oxumağa başlayır. Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam, babadan da qaçmışam, nənədən də qaçmışam, dovşandan da qaçmışam, səndən nə var qaçmağa, deyib dığırlanaraq qaçır. Qoğal bir az da dığırlandıqdan sonra yolda ayıya rast gəlir. Qoğal, ay qoğal, mən səni yeyəcəm. Məni yemə, ayı qardaş, sənə mahnı oxuyaram, deyə qoğal oxumağa başlayır. Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam, babadan da qaçmışam, nənədən də qaçmışam, dovşandan da qaçmışam, canavardan da qaçmışam, səndən nə var qaçmağa, deyib dığırlanaraq yenə də qaçır. Qoğal bir az da dığırlandıqdan sonra yolda tülküyə rast gəlir. Qoğal, ay qoğal, sən nə qəşəngsən? Qoğal isə oxumağa başlayır. Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam, babadan da qaçmışam, nənədən də qaçmışam, dovşandan da qaçmışam, canavardan da qaçmışam, ayıdan da qaçmışam, səndən nə var qaçmağa? Tülkü deyir. Nə gözəl mahnıdır bu. Amma qəşəng qoğalım mənim. Mən qocalmışam. Pis eşidirəm. Sən gəl otur mənim burnuma və mahnını burada oxu. Burada oxu ki, yaxşı eşidim. Qoğal tülkünün burnuna tullanır və yenə mahnısını oxuyur. Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam, babadan da qaçmışam, nənədən də qaçmışam, dovşandan da qaçmışam, canavardan da qaçmışam, ayıdan da qaçmışam, səndən nə var qaçmağa? Çox sağ ol, qoğal. Əla mahnıdır. Yenə də eşitmək istərdim. Sən gəl dilimin üstünə otur və mahnını sonuncu dəfə yenə də oxu mənim üçün. Qoğal tülkünün dilinin üstünə atılan kimi tülkü "Ham!" deyib qoğalı yeyir. Əziz dostumuz, daha çox öyrənmək və əylənmək üçün bizim kanala abunə olun və ən yeni videolardan ilk siz xəbərdar olasınız deyə zəng düyməsinə basmağı unutmayın. Biri var idi, biri yox idi.
Balaca bir yuvada bir qara böcək yaşayırdı. Günlərin bir günü bu böcək dünyanı səyahət etmək və özünə dost axtarmaq qərarına gəlir və yuvasından çıxaraq yola düzəlir. Yolda gülləçəklərindən özünə don, fındıq qabığından ayaqqabı hazırlayır. Üzünü otların şeyhi ilə yuyur, gözlərinə sürmə çəkir. Özünə bəzək düzək vermiş böcək dağın təpəni aşaraq dost axtarışına davam edir. Sürmə çəkdim gözümə, düşdüm çölün düzünə, dost gəzirəm özümə. Dost gəl hardasan, tez gəl hardasan, Bir xeyli getdikdən sonra bir təpənin üstündə çobana rast gəlir. Çoban Tıq-tıq xanımı görüb deyir: Qara quz, hara gedirsən belə? Tıq-tıq xanım cavab verir: Ey, bura bax, qara üzünsən. Mən saçı Suray xanımam, donu Daray xanımam. Yaxşı, ay xanım, hara gedirsən belə? Çərə gedirəm, çürə gedirəm. Sənə nə var hara gedirəm? Özümə dost axtarıram. Çoban tez deyir: Dost axtarırsan? Mən hazır. Tıq-tıq xanım bu sözləri eşidərək fikrə gedir və soruşur: İşdir, birdən acıqlandırsam səni, nə ilə vurarsan məni? Siz bir buna baxın, bunun dostluğuna baxın. Tıq-tıq xanım öz yoluna beləcə davam edir. Baxdım, baxdım güzgüyə, baxdım, baxdım özgəyə, qorxdum, qorxdum gözdəyə. Ah, gözələ mən, bax, gözələ mən, tıq-tıq-tıq-tıq. Ah, gözələ mən, bax, gözələ mən. Və təpələrin birinin üzərində tülkü bəyə rast gəlir. Tülkü bəy tıq-tıq xanımı görəcək deyir: Nazlı xanım, duzlu xanım, hara belə? Tıq-tıq xanım cavab verir: Çərə belə, çürə belə, sənə nə var hara belə? Özümə dost axtarıram. Tülkü bəy tez deyir: Dost axtarırsan? Məndən yaxşı dostanı. Tıq-tıq xanım bu sözləri eşidərək fikrə gedir və soruşur: İşdir, birdən acıqlandırsam səni, nə ilə vurarsan məni? Tülkü cavab verir: Salaram səni dişimə, əzərəm. Bu sözləri eşidən tıq-tıq xanım oradan qaçır. Bir qədər qaçdıqdan sonra arxaya çevrilib deyir: Tülkü bəy, səndən mənə dost olmaz. Tıq-tıq xanım öz yoluna beləcə davam edir. Bir xeyli getdikdən sonra bir yuvanın ağzında dayanmış Siçan bəyə rast gəlir. Siçan bəy tıq-tıq xanımı görəcək deyir: Tıq-tıq xanım, saçı Suray xanım, donu Daray xanım, hara gedirsən? Tıq-tıq xanım cavab verir: Çərə gedirəm, çürə gedirəm, sənə nə var hara gedirəm? Özümə dost axtarıram. Siçan bəy tez deyir: Gəl ikimiz dost olaq, birlikdə yaşayarıq, yükümüz də az olar. Tıq-tıq xanım bu sözləri eşidərək
fikrə gedir və soruşur. İşdir birdən acıqlandırsam səni. Neylə vurarsam məni? Siçan cavab verir. Quyruğuma yağ çəkərəm, bal çəkərəm. Yanağına xal çəkərəm. Bu sözləri eşidən Tıq-tıq xanım sevinir. Yaxşı, mən razı. Siçan bəylə şad xürrəm yaşamağa qərar verir. Bir xeyli Tıq-tıq xanımla birgə yaşayan Siçan bəy bir gün deyir. Xan pişiyi bəziyib ev eşiyi, toyudu. Gedim, əlimə keçəndən daşıyım evə, dar gündən ötürü. Bəs mən? Ora getmək xatalıdır. Otur ev eşiyə bax. Siçan bəy xan evinə yola düşür. Nə olub? Kefin yoxdur. Siçan bəy özü kefdə. Məni qoyub evdə. Ondan dost olmaz. Gəl səninlə dost olaq. Mənim öz dostlarım özümə bəsdir. Miyav! Miyav! Yeri deyil, hövsələn olsun. Evdə tək qalaraq Darıxan Tıq-tıq xanım yaxınlıqda gəzməyə qərar alır. Gəzərkən evin yanındakı balaca gölməçəyə düşür. Vay, vay! Ay gedən atlı, əli baratlı, xan evinə gedərsən, xan plovu yiyərsən, siçan beyə deyərsən. Tıq-tıq xanım, saçı suray xanım, donu daray xanım, düşüb dərə çuxuruna. Tez özünü çatdır ona. Yaxınlıqdan xan evinə ziyafətə gedən qonaqlar onun kömək harayını eşidirlər. Lakin səsin hardan gəldiyini müəyyən edə bilmirlər. Tıq-tıq xanım, saçı suray xanım, donu daray xanım, düşüb dərin çaya. Az qalıb axırına. Gəlib gölməçəyə çatanda Siçan bəy əlini uzadıb deyir. Əlini mənə bəstərəcək. Yox, yox, mən səndən küstərəcək. Əlini mənə bəstərəcək. Yox, yox, mən səndən küstərəcək. Əlini mənə bəstərəcək. Yox, yox, mən səndən küstərəcək. Küstərəcək, küstərəcək, mən də sənə quyruq göstərəcək. Siçan bəy üzünü çevirib gölməçədən uzaqlaşmaq istəyəndə Tıq-tıq xanım əlini uzadıb onun quyruğundan tutur və gölməçədən çıxır. Siçan bəy Tıq-tıq xanımı bağışlamır və Tıq-tıq xanım yenidən tək qalır. Çəməndə çiçək quşam, göydə kəpənə quşam, suda balıq tək deyir, yuvada böcək quşam. Göydən üç alma düşdü. Biri mənim, biri özümün, biri də nağıl danışanın. Əziz dostumuz, daha çox öyrənmək və əylənmək üçün bizim kanala abunə olun və ən yeni videolardan ilk siz xəbərdar olasınız deyə zəng düyməsinə basmağı unutmayın. Tülkü və Durna. Tülkü ilə Durna dost idilər. Bir gün tülkü Durnanı qonaq çağırdı. Tülkü dovğa bişirmişdi. O dovğanı boş qaba töküb qonağın qabağına qoydu.
durna qardaş. Durna bir dimdik çaldı, yine xörəyi dimdiklədi. Ağzına heç bir şey gəlmədi. O nə qədər dimdiyini boş qaba döyəclədisə də, heç bir şey yeyə bilmədi. Tülkü dili ilə doğğanı yaladı. Səhər gün durna tülkünü qonaq çağırdı. O südlü aş bişirib dar boğazlı küpəyə tökdü. Küpəni tülkünün qabağına qoyub dedi. Buyur, tülkü bacı. Tülkü çox çalışdı, çox atılıb düşdü, amma aşa dilini də vura bilmədi. Durna asanlıqla aşın hamısını yedi. Tülkü ac-acına geri qayıtdı. Həmin gündən onların dostluğu pozuldu. Əziz dostumuz, daha çox öyrənmək və əylənmək üçün bizim kanala abunə olun. Və ən yeni videolardan ilk siz xəbərdar olasınız deyə zəng düyməsinə basmağı unutmayın. Salam, balaca dostlar! Biri var idi, biri yox idi. Bir gün baba bir turp əkdi və dedi, Böyü, böyü turpum, şəkər ol, möhkəm ol. Günlər keçdi, babanın turpu böyüyüb, çox böyük bir turp oldu. Baba turpu çıxarmağa gəldi. Dartdı, dartdı, çıxara bilmədi. Baba nənəni köməyə çağırdı. Nənə babanı, baba turpu, dartdılar, dartdılar, çıxara bilmədilər. Nənə nəvəni köməyə çağırdı. Nəvə nənəni, nənə babanı, baba turpu dartdılar, dartdılar, çıxara bilmədilər. Nəvə toplanı köməyə çağırdı. Toplan nəvəni, nəvə nənəni, nənə babanı, baba turpu dartdılar, dartdılar, çıxara bilmədilər. Toplan məstanı köməyə çağırdı. Məstan toplanı, toplan nəvəni, nəvə nənəni, nənə babanı, baba turpu dartdılar, dartdılar, çıxara bilmədilər. Məstan siçanı köməyə çağırdı. Siçan məstanı, məstan toplanı, toplan nəvəni, nəvə nənəni, nənə babanı, baba turpu dartdılar, dartdılar və çıxardılar. Əziz dostumuz, daha çox öyrənmək və əylənmək üçün bizim kanala abunə olun. Və ən yeni videolardan ilk siz xəbərdar olasınız deyə zəng düyməsinə basmağı unutmayın. Salam, balaca dostlar! Budur, Tiko. İlk dəfə bir toyuq məhəlləsinə köçəcək. Əminəm ki, hamı Tikonu çox sevəcək. Çünki Tiko çox dostcanlıdır və heç kimi incitmək istəmir. Həm də toyuqlarla arası yaxşıdır. Digər tülkülərə heç bənzəmir. Tiko yeni evini və məhəlləsini çox sevdi. Amma deyəsən, yeni qonşuları onunla eyni fikirdə deyildi. Toyuq məhəlləsində tülkü bu ağla sığan deyil. Çünki tülkülər toyuqlar üçün təhlükəlidir. Tiko anladı ki, toyuqlar onu istəmir. Amma əslində onu tanısalar çox sevəcəklər.
Ona görə də Tiko hərəkətə keçdi və ən yaxın qonşusuna qonaq getməyə qərar verdi. Qapının zənginə basdı və bir az gözlədi. Qapını açan olmadı. Amma evdə qəribə səslər gəlirdi. Tiko pəncərəni tıqqıldatmaq üçün başını uzatdı. Bu nədir? Tiko qışqırmağa başladı. Kömək edin! Kömək edin! Toyuqları bişirirlər! Məhəllə birdən qarışdı. Digər toyuqlar dostlarına kömək etmək əvəzinə təəccüblü şəkildə bir-birinə baxırdılar. Nəsə qəribəlik var? Niyə belə baxırlar? Tiko düşündü. Ay, sən demə, toyuqları heç kim bişirmir. Sadəcə olaraq yeni hamam vanna salıblar və isti suyun dadını çıxarırlar. Ta ki, bir tülkü onların evinə baxana qədər. Bəli, Tiko hələ də əl çəkmirdi. Ağlına əla fikir gəldi. Toyuqlar qarğıdalı tarlasına gələn quşlardan şikayətçi idilər. İndi gedib qorxuluq olaram və bütün quşları uzaqlaşdıraram, deyə düşündü. Bu dəfə işə yaramalı idi. Qorxuluq formasında bütün gün gözlədi, günəşin altında. O anda qarğıdalı tarlasına gələn toyuqlar göründü. Tiko həyəcanlandı. Özünü onlara göstərməli idi. Toyuqlar yanına gələn kimi hərəkətə keçdi. Tikonu görən toyuqlar qışqırmağa başladı. O qədər çox qorxdular ki, hamısı birdən yumurtlayıb qaçdılar. Tiko bu dəfə də başqa yol yoxladı. Özünü bağışlatmaq üçün məhəllənin bütün toyuqlarını yeməyə dəvət etdi. Əlbəttə ki, Tiko çox həyəcanlı idi. Çox əziyyətlə çoxlu soxulcan tutmuşdu. Bilirdi ki, toyuqlar soxulcan yeməyi çox sevirlər. Doya-doya yiyin, dedi Tiko. Sonra təşəkkür edərsiniz. Bütün bu soxulcanları tutmaq üçün çox əziyyət çəkdim. Toyuqlardan biri elə ağzını açırdı ki, birdən aləm dəydi bir-birinə. Bir ilan səsi gəldi. Toyuqlar qaçmağa başladı və yenə Tiko heç nə anlamadı. Gələn qonşu məhəllənin ən təhlükəli ilanıymış. Balalarını axtarıb, tapa bilməyib. Elə axtarmaqdan imtina edirmiş ki, balalarının toyuqlara yemək üçün verildiyini eşidib dəhliyə dönüb. O tülküyə necə olsa da gününü göstərəcəm. Məhəllə yenə qarışdı. Tiko bu dəfə də bacara bilmədi. Hələ bir ilana da vəziyyəti başa salmalı oldu. İlan əsəbi idi. Lakin sonra onun əsəbi keçdi. Amma çox incimişdi. Necə ola bilər ki, mənim balalarımı soxulcanlara bənzətsin? Soxulcanlarla səhv salsın. Necə etsə də alınmırdı. Artıq Tiko da yoruldu. Məl çəkdi. Nəyi var, nəyi yoxdursa, hamısını hazırladı. Onsuz da toyuq məhəlləsində tülkünün nə işi var? Çamadanını da götürüb, buradan getməli idi. Elə evdən çıxırdı ki, qarşısında ana və atasını gördü. Əvvəl biraz təəccübləndi. Sonra anasını qucaqladı. Anası da Tiko üçün çox darıxmışdı. Bu nə çamadandır, oğlum? Harasa gedirsən? Yoxsa köçürsən? Bəs deyirdin, bu məhəlləni çox sevirsən. Tiko anasına olanların hamısını danışdı. Anası gülümsəyərək cavab verdi. Tiko, onsuz onlar təkcə sənə yox, bütün tülkülərə qarşı məsafəlidir. Əlbəttə onlar da başa düşəcəklər ki, hər tülkü bir tülkü deyil.
Səni də olduğun kimi sevəcəklər. O vaxt oradan keçən çilli bir fərə olan bitəni eşitdi. Deməli, buna görəymiş, dedi. Qaça-qaça gedib bütün olanları digər toyuqlara da danışdı. Tikonun gedəcəyini dedi. Bütün toyuqlar Tikonun ətrafına toplaşdı. Deməli gedirsən? Bəs geri qayıtmayacaqsan? Toyuqlardan biri dedi. Biz şanslı yumurta qrupu qurmuşuq və orada bir nəfər əksikdir. İstəsən, o sən ola bilərsən, dedi digər toyuq. Və hamısının üzündə böyük gülümsəmə yarandı. Sağ olun, balalar. Növbəti çizgi filmində görüşərik. Keçmiş zamanlarda bir tülkü, bir də bir hacı leylək var idi. Bunlar tənhalıqdan darıxmamaq üçün qardaş olmuşdular. Bir gün tülkü hacı leyləyi qonaq çağırdı. Bir qazan ayranlı şorba bişirdi. Bir siniyə döktü, gətirib süfrəyə qoydu. Yeməyə başladılar. Qab dayaz idi. Hacı leyləyin dimdiyinə bir düyü də gəlmirdi. Amma tülkü hər dəfə dilini uzadanda şorbanın bir tərəfini yalayıb qurtarırdı. Belə-belə hacı leylək bir neçə düyü götürənə qədər tülkü ayranlı şorbanı yalayıb qurtardı. Hacı leylək ac qaldı. Qalxıb deyinə-deyinə evinə getdi. O gecə səhərə kimi qarnının qurultusunda yata bilmədi. Bu əhvalatdan bir neçə gün keçdi. Tülkü yenə hacı leyləyi qonaq çağırdı. Hacı leylək üzü yumuşaq bir quş idi. Ürəyində nə var idi, hamısını unutdu. Yenə də tülküyə qonaq gəldi. Tülkü bu dəfə də şorba bişirdi, siniyə döktü, gətirib süfrəyə qoydu. Yenə hacı leylək dimdiyi ilə iki düyü götürməmiş, tülkü şorbanı yalayıb qurtardı. Hacı leylək yenə də ac qaldı. Ürəyində dedi, yaxşı tülkü, sənlə mənimki qalsın. Bu hayfı yerdə qoymaram. Hacı leylək özünü şad göstərdi, tülküyə dedi, qardaş, çox sağ ol, mənə xəcalət verdin. Xəcalətindən çıxaram. Gəl bir seyrə çıxaq, könlümüz açılsın. Tülkü dedi, elə mənim də könlüm seyrə çıxmaq istəyirdi. Çox sağ ol, ürəyimdən xəbər verdin. Hacı leylək dedi, gəl çıxaq qanadlarımın üstünə, qalxaq göyə. Tülkü hacı leyləyin qanadının üstünə mindi. Hacı leylək göyə qalxdı, biraz uçandan sonra hacı leylək tülküyə dedi, qardaş, bax, gör yerinə təhər görünür. Tülkü dedi, bir xurman boyda görünür. Hacı leylək biraz da yuxarı qalxıb dedi, qardaş, indi bax, gör nə təhər görünür. Tülkü baxıb dedi, heç nə görünmür. Hacı leylək biraz da yuxarı uçub dedi, qardaş, tay qanadım ağrıyır, yorulmuşam, düş aşağı, biraz dincim alım. Tülkü dedi, ay qardaş, başına dönüm, qurban olum. Mən bu göyün üzündə hara düşüm? Nə təhər düşüm? Məni aşağı indir. Hacı leylək dedi, yox, qanadlarım ağrıyır. Düşməsən, özüm salacağım. Özün bil.
tülkü Hacı Leyləyin toruna düşdüyünü bilib, yalvarmağa başladı. Qardaş, bir qələt deyiləmişəm. Yamanlığa yaxşılıq deyiblər. Gəl bu dəfə günahımdan keç. Ölüncə sənə xidmət edərəm. Hacı Leylək onun sözünü qəbul eləməyib dedi. Yox, yaxşılığa yaxşılıq, yamanlığa yamanlıq deyiblər. Nə əkərsən, onu biçərsən. Mən sənə borçlu idim, borcunu verirəm. Çox yalvar yaxardan sonra Hacı Leyləyin ürəyi yumuşaldı. Tülküyə yazığı gəldi. Göydən aşağı indi, yerə çatmağa 5-10 arşın qalmış, al gəldi, deyib tülkünü qanadının üstündən tulladı. Hiyləgər tülkünün qol qabırğası elə əzildi ki, düz bir ay yerindən tərpənə bilmədi. Həmin gündən Hacı Leyləklə tülkünün dostluğu sona çatdı. Bu yerdə atalar yaxşı deyiblər ki, taylı tayın tapmasa, günü ah vaxtla keçər. Əziz dostumuz, daha çox öyrənmək və əylənmək üçün bizim kanala abunə olun və ən yeni videolardan ilk siz xəbərdar olasınız deyə zəng düyməsinə basmağı unutmayın. Ucqardağ kəndində bir çoban yaşayardı. O hər gün səhər kənd cəmaatının qoyun quzusunu yığıb otarmağa aparır, bütün gününü qoyunlarla keçirirdi. Bir gün çoban həmişəki kimi sürünü otarırdı. O çox darıxırdı. Ətrafda kəlmə kəsməyə bir adam yox idi. Qoyunlar da danışa bilmirdi ki, onlarla söhbət eləsin. Axırda çoban qərara gəldi ki, kənd cəmaati ilə zarafat etsin. Kəndin yaxınlığındakı təpənin üstünə çıxıb, var gücü ilə qışqırdı. Ey, ay cəmaat, köməyə gəlin, sürüyə canavar girib. Kəndlilər onun səsini eşitdilər. Kimisi əlinə yava, kimisi balta alıb otlağa tərəf qaçdı. Gəlib gördülər ki, canavar zad yoxdur. Çoban çomağını əlinə alıb, aldatdım, aldatdım deyə-deyə oynamağa başladı. Adamlar başlarını bulayıb, narazı halda kəndə qayıtdılar. Aradan bir neçə gün keçdi. Bir gün axşamüstü yenə təpənin başından çobanın səsi gəldi. Ay aman, imdad! Canavar qoyunu apardı! Adamlar yenə də əllərinə keçəni götürüb təpənin o tayına qaçdılar. Çoban yenə gülə-gülə onları lağa qoydu. Bir müddət keçdi. Günlərin bir günü çoban yenə qoyunları otarırdı. Birdən meşədən 3 canavar çıxıb sürüyə hücum etdi. Başladılar əllərinə keçən qoyun quzunu parçalamağa. Çoban gördü ki, canavarlarla bacarmayacaq. Kəndə tərəf qaçıb qışqırmağa başladı. Ay cəmaat, qoymayın! Canavar sürünü qırıb qurtardı! Kənd cəmaatı həyət bacada öz işi ilə məşğul idi. Adamlar səs gələn tərəfə baxdılar. Ancaq heç kim yerindən tərpənmədi. Onlar artıq çobana inanmırdılar. Beləcə canavarlar sürünün axırına çıxdı. Əziz dostumuz, daha çox öyrənmək və əylənmək üçün bizim kanala abunə olun
ve en yeni videolardan ilk siz haberdar olasınız diye zenk düğmesine basmayı unutmayın. Ana ayı yuxudan oyandı, gözlərini ovuşdurub ətrafa nəzər saldı. Yemək yeməsi üçün balasını oyatmaq istədi. Sağa baxdı, sola baxdı, amma balasını görmədi. Ana ayı yaman narahat oldu. Görəsən balam hara getmiş olar. Ana ayı balasını axtarmağa başladı. Az getdi, çox getdi, bir kirpi ilə rastlaşdı. Kirpi ağacın altına tökülmüş almaları tikanlarına keçirirdi. Ayı kirpini görecek dedi. Kirpi, benim balamı görməmsən? Kirpi tikanlarını qabardıb dedi. Hayır, ben senin balanı görməmişim. Səhərdən bala kirpilər üçün alma yığıram. Başım alma yığmağa qarışıb. İstəyirsən, sənə də verim. Anayı kədərli halda dedi. Hayır. Mən balamı tapmaq istəyirəm. Ana ayı kirpi ilə sağollaşıb balasını axtarmağa davam etdi. Biraz getmişdi ki, qarşısına dovşan çıxdı. Dovşan bostanda işləyirdi. Ayı ona yaxınlaşıb dedi. Dovşan, mənim balamı görməmsən. Dovşan uzun qulaqlarını qaldırıb dedi. Mən sənin balanı görməmişəm. Başım kökləri yığmağa qarışıb. Bala dovşanlar üçün kök yığmışam. İstəyirsən, sənə də verim. Ana ayı astadan dedi. Xeyr, mən balamı tapmaq istəyirəm. Ana ayı dovşan ilə sağollaşıb balasını axtarmağa davam etdi. Biraz getmişdi ki, budaqdan budağa tullanan sincabı gördü. Ayı sincabı görcək dedi. Sincab, mənim balamı görməmsən. Sincab uzun quyruğunu yellədib dedi. Xeyr, mən sənin balanı görməmişim. Başım bala sincablar üçün qosa yıxmağa qarışıb. İstəyirsən, sənə də verim. Anayı qəmgin-qəmgin dedi. Xeyr, mən balamı tapmaq istəyirəm. Anayı sincab ilə sağollaşıb balasını axtarmağa davam etdi. Anayı həyəcanla ətrafa boylanırdı. Axı balasını kimdən soruşsun? Görəsən onun balasını kim görüb? Birdən ana ayının qulağına vızıltı səsi gəldi. Ətrafda çoxlu arı uçuşurdu. Ana ayı soruşdu. Canım gözüm ay arı, zolaqları sapsarı, balamı görmüsən mi? Səsin eşitmisən mi? Bir xəbər versən ondan, mənim şirin balamdan. Arılar cavab verdilər. Bəli, bəli, görmüşük. Bax, orada bizim balımızı yeyir. Ana ayı nəhayət ki, üzü gözü bala bulaşmış şipşirin balasını tapdı. Əziz dostumuz, daha çox öyrənmək və əylənmək üçün bizim kanala abunə olun. Və ən yeni videolardan ilk siz xəbərdar olasınız deyə zəng düyməsinə basmağı unutmayın. Güzgün ağılı. Dovşan yoldan bir güzgü tapdı. Güzgüdə özünü görüb elə bildi ki, şəkildi. Qəşəng bir şəkil tapmışam. Lap qəşəng! Deyə səsküy saldı. Ceyran güzgünü alıb baxdı. Doğrudan da gözəldir. Siz bir bunun buynuzlarına baxın. Lob mənimkin oxşayır. Gözlərinə söz ola bilməz. Canavar güzgünü qapıb aldı. Bər verin görüm.
deyə ceyranın üstünə qışqırdı. Canavar xeyli baxıb dedi. Gözəl olmağına sözüm yoxdur, amma yırtıcı oxşuyur. O güzgünü ilana verdi. İlan baxıb dedi. Ay aman, məgər siz onun dişlərinin dibindəki zəhərə fikir vermirsiniz? Bu saat o hamını çala bilər. Meymun güzgünü ilanın əlindən qapdı və diqqətlə baxmağa başladı. Xeyli baxandan sonra qışqırdı. Ay, belə çirkin heyvanın şəklini hələ bir əlinizə də alırsınız? Deyib güzgünü tərəyə tulladı. Güzgü sındı, hekayə də qurtardı. Əziz dostumuz, daha çox öyrənmək və əylənmək üçün bizim kanala abunə olun və ən yeni videolardan ilk siz xəbərdar olasınız deyə zəng düyməsinə basmağı unutmayın. Pələng və eşək. Biri var idi, biri yox idi. Bir gün bir pələng və bir eşək mübahisəyə başladı. Eşək pələngə dedi. Ot göy rəngdədir. Pələng isə dedi. Xeyr, ot yaşıl rəngdədir. Beləcə mübahisə uzandı. İşin içindən çıxa bilməyən pələng dedi. Yaxşı, gəl gedək meşənin şahının yanına. Ondan soruşaq. Eşək də razılaşdı. Hər ikisi yolda da mübahisə edərək şahın yanına gəldilər. Gələn kimi eşək dedi. Ey meşənin şahı, düzdür ki, ot göy rəngdədir. Şah dedi. Düzdür. Eşək sevincək davam etdi. Pələng isə səhərdən deyir ki, yox, yaşıldır. Mənlə dayanmadan mübahisə edir. Hirsləndirir. Xahiş edirəm, onu cəzalandırasınız. Şah deyir. Pələngə 5 il danışmaq qadağan olunur. Bunu eşidən eşək, ot göydür, göydür, deyərək sevincək tullanaraq getdi. Pələng cəzanı qəbul etmişdi. Amma ona maraqlı gəlmişdi ki, niyə cəzalanıb? O sual verdi. Ey şahım, ot yaşıl deyil ki? Şah dedi. Bəli, yaşıldı. Pələng, biz onda məni niyə cəzalandırdınız? Şah? Cəzanın otun rənginə aidiyyatı yoxdur. Cəzanın səbəbi sənin kimi cəsarətli, güclü və ağıllı heyvanın eşşəklə mübahisə etməsidir. Pələng dəyərli zamanını eşşəklə mübahisəyə xərcləməməlidir. Hələ üstəlik mənim yanıma bu məsələ səbəbindən heç gəlməməlidir. Əziz dostumuz, daha çox öyrənmək və əylənmək üçün bizim kanala abunə olun və ən yeni videolardan ilk siz xəbərdar olasınız deyə zəng düyməsinə basmağı unutmayın. Qoca Aslan. Günlərin bir günü Qoca Aslan meşə qırağında bir pişiyə rast gəldi. Aslan pişiyin balaca olmasına təəccüblənib dedi. Ay pişik, sən bizim cinsdənsən, niyə belə balacasan? Pişik dedi, mən adam əlinə düşmüşəm, ona görə belə balacalaşmışam. Mənim yiyən başım o qədər döyür ki, gözümə qaranlıq çökür. Əgər sən onun əlinə keçsən, gör başına nələr gətirər? Qoca aslan dedi, ay pişik, yiyəni mənə göstər, səni onun əlindən qurtarım. Pişik dedi, sabah yiyən buraya taxıl əkməyə gələcək, onda sən də gələrsən. Aslan, yaxşı, deyib getdi. Sabah açıldı, pişiyin sahibi olan kəndli meşənin qırağına taxıl əkməyə gəldi. Bunu görən qoca aslan da ora gəldi. Bir az keçdi, pişik də gəldi. O kişi, niyə bizim nəsli bu hala salıbsan? Bəyən mən aslandan qorxmursan? Kişi dedi, ay aslan qardaş, pişik də mənə demişdi ki, çox qüvvətlidir, ancaq mən pişikdə o qüvvəti görmədim. İndi də ki, özün görürsən, nə günə düşüb. Əgər yazığın gəlirsə, bircə gün ona kömək elə, işini sən gör.
Qoca aslan dedi. Ne işi var? De kim eyleyim? Cücü boyunduruğu gözün boynundan açıp aslanın boynuna koydu. Eline de bir yeke zopa aldı, daldan aslana çeki çekecekti. Aslanın bağırtısı meşeye dağa düştü. Ekinci akşama kimi kolluqları, çayırlıqları ekdi. Aslanı da o kadar döydü ki, bir qat gönü getdi. Tamam heydən düşdü. Cücü akşam boyunduruğu aslanın boynundan çıxartdı. Aslan tirtap yere uzandı. Pişik miyolduya miyolduya onun yanına gəlib dedi. Keyfin necədir? İnsanın əlinin zərbini gördün mü? Aslan dedi. Qardaş, sən gör nə qədər qüvvətliymişsən ki, bu zərbə dözümsən. Sənin yerinə mən olsaydım, indi lap siçana dönmüşdüm. Əziz dostumuz, daha çox öyrənmək və əylənmək üçün bizim kanala abunə olun. Və ən yeni videolardan ilk siz xəbərdar olasınız deyə zəng düyməsinə basmağı unutmayın. Süleyman Şah və Qarışqa. Bir var idi, bir yox idi. Çox qədim zamanlarda yer üzündə Süleyman adlı qüdrətli hökmdar var idi. Dünyanın bütün heyvanları, quşları, həşəratları, bir sözlə bütün canlıları onun hökmünə tabi idilər. Günlərin birində Süleyman Şah öz qoşunu ilə ova çıxmışdı. Şah yaşıl-yaşıl yamacları, çiçəkli düzləri çox gəzdi. Qaragözlü ceyranlardan, xınalı kəkliklərdən, alabəzək turaclardan ovlayıb yoruldu. Qaş qaralanda qoşuna qayıtmaq əmri. Qoşun təmtəraqla saraya qayıdanda birdən yol kənarında dayanmış bir qarışqa Süleyman Şahın diqqətini cəlb etdi. Şah atını ona tərəf sürüb soruşdu. Qarışqa, burada niyə dayanmışsan? Olmaya kimisə gözləyirsən? Qarışqa dedi. Heç kimi gözləmirəm. Mən ancaq bu dünyaya gəlib gedən Süleymanları saymaq üçün burada durmuşam. Şahın qaşları çatıldı. Elə isə də görək. Bu dünyaya neçə Süleyman gəlib gedib? Səninlə düz 70-i. Şah güldü. Bunu necə bilirsən? Qarışqa başını dik qaldırıb qürurla cavab verdi. Ağlım, bacarığım və qənaətçiliyimlə. Qarışqanın bu sözlərindən şah dərin fikrə getdi. Haçandan haçana soruşdu. Ağıllı olduğunu nədən bilim? Qarışqa dedi. Başımın yekəliyindən. Şah yenə soruşdu. Yaxşı, bəs bacarıqlı olduğunu nədən bilim? Çox işləməyimdən. Bəs qənaətçil olmağını hardan bilim? Belimin incəliyindən. Süleyman Şahı gülmək tutdu. Qarışqa, dedi. Əgər sən qənaətçiliyini ispat etsən, ağıllı və bacarıqlı olduğuna da inanaram. İndi de görüm, necə qənaət edə bilərsən? Mən bir buğda dənəsi ilə 7 il dolana bilərəm. Şah bunu eşidəndə özünü saxlaya bilmədi. Bərkdən qəhqəhə çəkib güldü. 7 il? Bəli şah, 7 il. Qarışqa, sənin bu sözlərini sınayacam. Əgər dediklərin doğru olsa, ürəyin istəyəni verəcəm. Yox, əgər sözlərin yalandırsa, bil ki, başını bədənindən üstürəcəm. Qarışqa dedi. İxtiyar sahibi sən şah. Əgər sözlərim doğru olmasa, istəyirsən məni lap dara çək. Şahın əmri ilə qarışqanı bir şüşəyə saldılar. Yanına da bir buğda dənəsi qoyub şüşənin ağzını kip bağladılar. Nağıllarda vaxt tez tamam olur. Ay keçdi, il dolandı, Süleyman Şahın başı keyfə, işrətə qarışdı. Bir də xəbər tutdu ki, qarışqanın şüşəyə salındığı vaxtdan düz 7 il keçmişdir. Əmr etdi ki, şüşəni onun yanına gətirsinlər. Şüşəni gətirdilər, ağzını açdılar.
Süleyman Şah ve saray adamları gördükleri mənzərədən heyrətə gəldilər. Qarışqa buğda dənəsini vur tut yarısını yemişdi. Şah təəccüblə soruşdu. Qarışqa, bəs buğdanın yarısını nə yeməmsən? Qarışqa rişxəndlə dedi. Bilirdim ki, Süleyman Padşah əhli kef adamdır. Qorxdum ki, 7 ildən sonra da yadına düşmərəm. Ona görə də acından ölməmək üçün buğdanın yarısını ehtiyat üçün saxladım. Şah onun sözlərindən utandı, amma düz sözə nə deyəsən. Biraz düşündükdən sonra dedi. Qarışqa, bu sözün doğru çıxdı. İndi sənin bacarığını da sınayacağım. De görüm, bir xırman taxılı nə müddətə daşıyıb qurtararsan? Qarışqa cavab verdi. Deyib dolaşan olmasa bir günə. Şahın əmri ilə qarışqanı xırmana bıraxdılar və bir gün ərzində heç kəs ona mani olmadı. Qarışqa işə başladı. Bir günə bütün xırmanın taxılını yuvasına daşıdı. Axşam Süleyman Şah ora gələndə gözlərinə inanmadı. Xırmanda bircə dənə də olsun buğda qalmamışdı. Şah heyrətini gizlətmədi. Qarışqa, bu sözün də doğru çıxdı. İndi gərək sənin ağlını yoxlayım. Get hazırlaş. Sabah qoşunumla birlikdə sənə qonağam. Qarışqa baş əyib dedi. Mənim qapım həmişə qonaq üçün açıqdır şah. Bəli, səhər açıldı. Süleyman Şah öz qoşunu ilə atlanıb qarışqaya qonaq getdi. Qarışqa onları hörmət izzətlə qarşıladı. Əmr etdi ki, qonaqların atlarını dövlələrə çəksinlər. Qarışqa Süleyman Şahı içəri dəvət elədi. Məclis quruldu, bu başdan o başa süfrələr açıldı. Süfrənin üstünə dünyanın ən ləziz təamları düzüldü. Hamı yeyib içib, doyandan sonra Süleyman Şah dedi. Qarışqa, qonaqlığından çox razı qaldım. İndi gedək sənin cah cəlalına tamaşa eləyək. Qarışqa dedi. Şah sağ olsun. Cah cəlalıma tamaşa etməzdən qabaq, gərək ixtiyar üzüyünü mənə verəsən. Sən burdan çıxana qədər üzük məndə qalmalıdır. Çünki bura mənim mülkümdür. Sənin burada hökm eləməyə ixtiyarın yoxdur. Süleyman Şah heç bir söz demədən sakitcə üzüyünü çıxarıb qarışqaya verdi. Uzun pillələrlə ambarlara indilər. Burada daha nə yox idi? Bir yanda buğda kisələri üst-üstə yığılmışdı, bir yanda arpa kisələri, bir yanda darı tökülmüşdü, bir yanda düyü. Quş iliyi, can dərmanı desən burada tapardın. Qarışqalar da bir-bir yerə düşən dənləri yığırdılar. Süleyman Şah oradan keçib silah ambarına girdi. Hər tərəfdə nizələr, qılınçlar baş-başa çatılmışdı. Qalxanlar üst-üstə qalaqlanmışdı. Oradan başqa bir ambara keçdilər. Burada ləl cəvahiratdan göz qamaşırdı. Var dövlətin saya hesabı yox idi. Ortaya qoyulmuş böyük bir sini üzüklə dolu idi. Süleyman Şah üzükləri görüb dedi. Qarışqa, sənin ki bu qədər üzüyün var. Süleyman Şahın üzüyü nəyinə gərəkdir? Özün bir şahsan. Qaytar mənim üzüyümü. Getmək vaxtıdır. Qarışqa dilləndi. Şah sağ olsun. Bir üzüyü nədir ki, onu dilinə gətirirsən. Buyur üzüyünü özün götür. Süleyman Şah əyilib üzüyünü götürmək istədi. Ancaq çaşbaş qaldı. Bütün üzüklər bir-birinə oxşayırdı. Hamısının üstünə Süleyman yazılmışdı. Şah dedi. Qarışqa, bu qədər üzüyü hardan yığmısan? Qarışqa cavab verdi. Onları dünyaya gəlib gedən Süleymanların yurdundan toplamışam. Şahı heyrət götürdü. Qarışqa, görünür boyuna görə yaşın çoxdur. Qarışqa dedi. Şah sağ olsun, dünyaya görə hələ cavana. Şah soruşdu. Qarışqa, bu qədər ki ömür eləmsən, de görüm. Bu dünyada sənin dostun və düşmənin kimdir? Qarışqa fikirləşmədən dedi. Dostum torpaq, düşmənim isə sözündə möhkəm olmayanlardır. Şah dedi. Qarışqa, mən sözümdə möhkəm adamam.
De görüm menden ne istəyirsən. Şahsa olsun. Senden ancaq bircə karşımız var. Bizim nesilden xaric alma. Süleyman Şah dedi. Qarışqa, bundan sonra sizin nesilden xaric alınmayacaq. Mənim üzüyümü tap, qaytar. Qarışqa Şahın üzüyünü qaytardı və gülə-gülə dedi. Şahsa olsun. Bütün Süleymanlar belə vəd etmişdilər. Ancaq heç biri sözünün üstündə durmadı. Ancaq 2-3 gün keçmədi ki, carçılar şəhər bə şəhər gəzib Süleyman Şahın yeni fərmanını elan etdilər. Ay cəmahat, bilin və agah olun. Bugündən bütün qarışqalardan xaraç alınmalıdır. Qarışqa fərmanı eşidib, acı-acı gülümsədi. Mən bunu əvvəldən bilirdim. Şah tayfasına etibar yoxdur. Burada nağıl qurtardı, göydən iç alma düşdü. Biri nağıl deyənin, biri mənim, biri də özümün. Əziz dostumuz, daha çox öyrənmək və əylənmək üçün bizim kanala abunə olun. Və ən yeni videolardan ilk siz xəbərdar olasınız deyə zəng düyməsinə basmağı unutmayın.